Deməli son zamanlar avtomobillərdə yaranan problemlər nədir? Hər kəsin şikayəti. Biri var, bir iki avtomobildə şikayət var. Biri də var kütləvi şəkildə bu müraciətin sayı artır. Səhərlər ümumiyyətcə avtomobilin gedişə düşməyi, bir də ki ümumiyyətcə avtomobilin performansının azalması. Benzinlərlə bağlı düşünürəm ki, elə düz də düşünürəm, bir iki avtomobillərdə benzini dəyişib yoxlamışıq, yedəmələrini dəyişib yoxlatmışıq, avtomobil tam qaydasına düşürdük. Deməli, bax, bu avtomobildə də yanacağın ümumiyyətcə haqqanını yoxlamaq üçün sahib üstəyə bir dəvət, bir xahiş eləmiş ki, gəlsin ümumiyyətcə bu benzinlərin vəziyyətini yoxlayaq, görək vəziyyəti nə yerdədir ki, bu avtomobillər kütləvi bir şəkildə hər birisi, yenə də deyirəm, səhər iki dəfə işə düşmə, avtomobilin gücünün azalması, benzin filtrinin tez dolması, benzin nasosunun tez sıradan çıxması var və s. bu problemlərdir. Deməli, sağ olsun, dəvətimizi bizi qırmadı, xahişimizi, dəvətimizi, cümləmizdən. Həmən benzinlərə deməli, sağlıq, qoymuşam, bax, oradadır. Salamlayıqlarım, mən sənin və bütün sənin izləyicilərin, hamını salamlayıq, bütün Azərbaycan avtomobil sürənləri və sürənləri. Mənə maraqlıdır ki, görək ki, benzinlər. Çox maraqlıdır, mən də bugün səhər tezlənən 17 dənə yedimin yanacaqlarını yoxlamışam, bizim də video yəqin ki, başın qarışı hələ baxmışam. Axşam o YouTube saytında və Salihçada bax, gör yanacaqlar nə qədər fərqlidir və indi sə gəlmişəm sənə yana, burada adətən mənə benzin iyisi həddən artıq çox. Xoş gəlmişsiniz. Amma bura girəndən az qalıcı ürəyim bulansın ki, bu benzinlərdə olan bu dəyişənin nədir? Çox maraqlıdır. Hanı? Bax, hanı sən? Demək fərdus qapıdır sən? Bu nəyə gəlmən sıxır? Bu həmin, bax, çək basın. 203? Həmin o 203-üm zəni. Aha, nə problem var? Problem var, həmin qalmışıq. Mənə maraqlı olan bu benzinin ümumiyyətcə nə vəziyyətdə olmasın. Sənə bir dənəsi maraqlıydı, 20 dənəsi bizim üçün maraqlıydı, yoxlayıb, gəlmiş bura. Görəyim, sən də bu aqdan bir dəqiqə qaza ver, mənə aqdan yoxlayamək. Yaxşı, defektorumuzu sıfırladı. Yaxşı, mən keçim iş başına. Baxaq, burada Fərdus Qarı oyunun yanında olan həmin avtomobilin problemi nə ilə bağlıdır, baxaq. Bugün bizdə 91-dən yuxarıya aqdan verilməyibdir. 91-dən yuxarı? 91-dən yuxarı verilməyib, 90. Ata! Haydi qaç. 90. Yəni bu pis göstərgə deyil. Əvvəlki videolarımıza baxanda pis göstərgədir. Amma bugünkü video çəkilişimizdə maksimum 91. Amma 90'dır. Bu dəqiqə 90'dır. Yəni bugünkü gündə yaxşı yanacaqlar, 10 dənə yaxşı yanacaq varsa bir də məhz budur. Mən düşünürəm ki, bununla bağlı deyil. İndi nə ola bilmirəm. İndi baxım deməli, mən öz məhsulundan yatırıyorum da. Həmin o qədər fondur. Sağa kirəyim nə qədər olacaq? Bəs ilə nə qədər? Doldu bəs. Hələ artıq Türkiyə əsib deyil. Bəlkən bunu bir qarşıra. Bəs. Elə edirək, görəmişsiniz. Pərviz ustada mən detektoruna inandım. Yax, bu dəqiqə. Doxsan altı. Bax, belə olmalıdır. Belə olsa, o çəkəcək qaz xarab olmalıdır. O suyu da bir qalanını içəcəm ki, bil ki, həqiqətən də o su. Şübhəm vardır eləsin. Yox. Həqiqətən də bu. İyiləmək olar, şey, iyisizdir. İyisiz maniyyədir. Ha, belə. Allah. Amma mən sadəcə bir şey qeyd edeyim ki sizə. O, bir gündə dəvət edəyəcəm, qarşıma görəm. O xarab benzini tapacaq. Hansı yedimi edəmsə? Mən tartışam. Bugünkü mənim videomda izlə, görəcəksən ki, hansı yedimi həmin xarab yanacağı olmaq. Təxminən deyil. Adın çəkin yox. Qulağına deyəcəyim, mən. Tüf bələn. Tüf bələn düzdə. Yox, hər usta, dəniz qandı sən bir dənə hədiyəsi var. Bir dənə sözüm var sənə. Sözüm var, sözüm var ki, nəyə görə o hədiyə səndə sözüm var, özü deyilsin. Bizim də şey tərzi maşınısa da elək suyu da özdə cəhətdə yoxdur. Heç bakıda işin o dərdində varmıdır. Bu maşın niyə bulur? Özü də yeni də benzinasyon salmış hətta ona ki, bəlkə bununla bağlı olan onu heç kimsə düzəldənmədir. Mən dərdini düzəldiyinə görə dərdini demişdir ki, bunu kim düzəlsə, onu qızıl hərqlərdən divaradan yazacaq, amma o dəyişik bir şeydir. Divara yazmaq istəyət olmadı, yataza yazdım. Qızıl hərqlərlə Fərdus Ustanı bax belə.
yakalığa yazdı ki. Nereden demiş? Kastiyumun üstünden. Kastiyumun üstünden. Yok, payın çok olsun. Allah var olsun. O sen havalım ya. Sen kızlarların da kızıldığı ona göre de o kızın ellerin neticeslenmez sen de falan. Bakın, gitme. Allah razı olsun. Sağ ol, işin zamanlı olsun. Allah herkesi korusun bu pis benzinlerden. Bu gün de ancak herkes özünü bir kolay tapıp dolandır, süreni kazanır. Ama bu benzinle bağlı da problemler bu benzinle. Ben bunu diyorum, o benzin zat yazdım. Yansı yazdım. Yansı yazdım. Harbiden geldi bu dostum. Harap olacak güzel dersin. Ben burada size. Sağ olsun. Eşkol. Sağ olun.